Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Prezident İlham Əliyev Azərbaycan Respublikası Milli Məclisinin 5-ci çağırışının buraxılması və Azərbaycan Respublikasının Milli Məclisinə növbədən kənar seçkilərin təyin edilməsi haqda sərəncam imzalayıb. Beləliklə, növbəti parlament seçkiləri gələn ilin fevralın 9-una təyin edilib. Prezident İlham Əliyev Azərbaycan Respublikası Milli Məclisinin 5-ci çağırışının buraxılması və Azərbaycan Respublikasının Milli Məclisinə növbədən kənar seçkilərin təyin edilməsi haqda sərəncam imzalayıb. Sərəncamla Azərbaycanın 5-ci çağırış Milli Məclisi buraxılıb. Növbədən kənar seçkilər isə 2020-ci ilin fevralın 9-una təyin edilib. Kommunal xidmətlərin qalxması gözlənilir. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü deputat Rüfət Quliyev deyir ki, kommunal xərclərin qalxmasından az təminatlı ailələr narahat olmaya bilər, çünki onlar onsuz da kombi işlətmir. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü deputat Rüfət Quliyev kommunal xərclərin qalxmasına münasibət bildirib. Onun sözlərinə görə bu artım Azərbaycanın inkişafına çox böyük töhfə verəcək, dövlət büdcəsinə əlavə maliyyə gətirəcək, neft şirkətinə Azərqaz və Azərışıq İstehsalat Birliyinin büdcələrinə pul gələcək, vergilərdə artım müşahidə olunacaq nəticədə bunlar da büdcəyə əlavə pul köçürəcək və bu kommunal xərclərin qiymət lərin artması ölkə əhalisinin böyük əksəriyyətinə də təsir göstərməyəcək. Rüfət Quliyev deyib ki, istər rayonlarda, istərsə də Bakı sakinlərinin böyük əksəriyyəti kombistilik sistemindən istifadə etmir. Buna görə də bu artımın imkansız və az təminatlı ailələrə zərbəsi dəyməyəcək. İqtisadçı ekspert Natiq Cəfərli deyir ki, deputatın dediyi fikirlər absurddur. Kommunal xərclərin qalxması birbaşa məhz az təminatlı ailələrin dolanışığına təsir edir. Çünki az təminatlı ailələr büdcələrin 20-25%-ni kommunal xərclərin ödənilməsinə sərf edir. Səsləndirilən fikirlər də absurddur, çünki kommunal xidmətlərin artması insanların kifayət qədər dolanışığına birbaşa təsir göstərən amildir. Hesablamalar da göstərir ki, əsasən də az təminatlı ailələrin büdcələrinin azı 20-25% məhz kommunal xidmətlərin ödənilməsinə sərf olunur. Ona görə də belə bu tipli açıqlamalar vermək nə məntiqə, nə iqtisadi analizə, nə idarə etmə fəlsəfəsinə uyğun deyil. İqtisadçı deyir ki, kommunal xidmətlərin qiymətinin artması onu deməyə əsas verir ki, dövlətin nəzarətində olan kommunal xidmətlər qeyri-peşəkar idarə olunur və bundan doğan problemlərin yükü vətəndaşlara yüklənilir. Kommunal xidmətlərin artırılması məsələsinin gündəmə gəlməsi onu deməyə əsas verir ki, kommunal xidmətlər, dövlətin nəzarətində olan kommunal xidmətlər çox qeyri-effektiv, qeyri-peşəkarcasına idarə olunur və onların idarəçiliyindən doğan problemlərin yükünü cəmaata, insanlara, vətəndaşlara yükləmək istəyirlər həmin problemləri. Çünki normalda əgər doğrudan da problem varsa və onlar qeyri-rentabelli çalışırlarsa, bunun günahı insanlarda deyil. Həmin o dövlət şirkətlərinin idarə edilməsində problemlər var. Avropa Məhkəməsi yazıçı jurnalist Rafiq Tağı və Samir Sədaqət oğlu ilə bağlı qərarını açıqlayıb. Qərara əsasən hökumət Rafiq Tağının həyat yoldaşına və Samir Sədaqət oğluna ümumilikdə 12.850 avro təzminat ödəyəcək. Dekabrın 5-də Avropa İnsan Hüquqları Məhkəməsi qətlə yetirilmiş yazar publisist Rafiq Tağının işi ilə bağlı qərarını açıqlayıb. Avropa İnsan Hüquqları Məhkəməsinin məlumatına görə qərar mərhum Rafiq Tağının Avropa və Biz yazısına görə məhkum edilməsi işi ilə bağlıdır. Söhbət mərhum yazıçı, jurnalist və onun həmkarı Samir Sədaqətoğlunun bir məqaləyə görə 2006-cı ildə azadlıqdan məhrum edilmələri üzrə göndərilmiş şikayətdən gedir. Avropa Məhkəməsi hesab edir ki, jurnalistin bir məqaləyə görə cinayət cəzasına məhkum edilməsi onun ifadə azadlığı hüququnu pozub. Qərar əsasən, hökumət Rafiq Tağının həyat yoldaşına və Samir Sədaqətoğluna ümumilikdə 12.850 avro təzminat ödəyəcək.
Rafiq Tağı 2006-cı ildə Sənət qəzeti ilə məkdaşlıq edirdi. Samir Sədəqət oğlu isə Sənət qəzetinin baş redaktoru idi. Həmin il qəzetdə Rafiq Tağının Avropa və Biz sərlüfəli məqaləsi yayıldı. Məqalədə İslam və Xristiyanlıq dini, əxlaq və humanizm kontekstində müqayisə edilmişdi. Yazının yayılmasından sonra jurnalistlərə baskılar başladı. İranda hansısa dini xadim yazı müəllifinin ölümünə fətva verdi. Ardınca jurnalistlərə məqaləyə görə cinayət açıldı və həbs edildilər. Rafiq Tağı 2011-ci ildə noyabrın 19-unda evinin yaxınlığında naməlum şəxsin hücumuna məruz qaldı. Naməlum şəxs ona bıçaq xəsarəti yetirdi. Publisist ağır vəziyyətdə xəstəxanaya çatdırıldıqdan 3 gün sonra isə dünyasını dəyişdi. Lerikdə Relax istirahət mərkəzində baş verən insidentlə bağlı həbs edilən deputat İqbal Məmmədovun oğlu Mirhəmid Nərimanlı, qardaşı oğlu Orxan Nərimanlı və digərləri barəsində seçilmiş həbs qətimkan tədbiri 2020-ci ilin martın 15-nə qədər uzadıldı. Lerikdə Relax istirahət mərkəzində baş verən insidentlə bağlı həbs edilən sabiq deputat İqbal Məmmədovun oğlu Mirhəmid Nərimanlı, qardaşı oğlu Orxan Nərimanlı və digərləri barəsində seçilmiş həbs qətimkan tədbiri uzadılıb. Məhkəmənin qərarına əsasən təqsirləndirilən şəxslərin barəsində seçilmiş həbs qətimkan tədbiri 3 ay müddətinə 2020-ci ilin martın 15-nə qədər uzadılıb. Xatırladaq ki, avqustun 16-sında Lerik rayonda yerləşən Relax istirahət mərkəzində nəzarət tədbirlərini həyata keçirmək üçün təsərrüfat subyektinə gələn Vergilər Nazirliyinin əməkdaşları burada müqavimətlə üzləşib, onların qanuni fəaliyyətlərini həyata keçirilməsinə maneələr törədilib. Aparılmış izahat və məlumatlandırma tədbirlərinə yoxlamanın keçirilməsi barədə müvafiq qərarların təqdim edilməsinə baxmayaraq, vergi əməkdaşlarının əraziyə daxil olmasına imkan verilməyib. Elmar Məmmədiyarov dekabrın 4-də Bratislavada Ermənistanlı həmkarı Zöhrab Nasakyanla keçirdiyi görüşdən danışıb. Məmmədiyarov Nasakyanla görüşünün çətin keçdiyini deyib. Dekabrın 4-də Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədiyarov və Ermənistan Xarici İşlər Naziri Zöhrab Nasakyan arasında ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə görüş keçirilib. Nazirlər ATƏT Xarici İşlər Nazirləri Şurasının Bratislavada keçirilən iclasında Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasından söz açıb. Elmar Məmmədiyarov Bratislavada Ermənistanlı həmkarı Zöhrab Nasakyanla keçirdiyi görüş barəsində danışıb. Nazir deyib ki, 3 saat davam edən müzakirələr çətin keçib. ATƏT Minsk qrupu ilə müzakirə etdiyimiz məsələ münaqişənin mərhələli şəkildə həlli ilə bağlı yanaşmadan ibarətdir. Əlbəttə ki, birinci addım münaqişənin başlanması fəsadlarının aradan qaldırılmasıdır deyə Elmar Məmmədiyarov deyib. O deyib ki, bunun üçün BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsində vurğulandığı kimi Ermənistan silahlı bölmələri Qarabağ regionundan və Azərbaycanın digər işğal olunmuş ərazilərindən dərhal tam şəkildə gedişərsiz çıxarılmalıdır. Xəzər Hərbi Tədqiqatlar İnstitutu cari ildə dekabrın 4-ünə kimi rəhmətə getmiş hərbiçilərin siyahısını açıqlayıb. Statistikada maraq doğuran məqam isə qeyri-döyüş şəraitində ölən hərbiçilərin sayının 37 nəfər olmasıdır. 9 nəfər isə döyüş şəraitində dünyasını dəyişib. İnstitut əlavə edib ki, bu il ümumilikdə 18 hərbi qulluqçu yaralanıb. Onların 8 nəfəri mərmi patlayışından, 5-i erməni gülləsindən, 4-ü sərhəd pozucuları ilə atışmada, 1 nəfər isə naməlum səbəbdən xəsarət alıb. Cari ilin dekabrın 4-ünə dək Azərbaycanın təhlükəsizlik və müdafiə sektorunda ən azı 46 hərbi qulluqçu ölüb. Onlardan 9 nəfəri döyüş, 37 nəfəri isə qeyri döyüş itkisidir. Məlumatı Xəzər Hərbi Tədqiqatlar İnstitutu yayıb. İnstitut statistikanı Azərbaycan mətbuatının monitoringi və digər mənbələrdən əldə etdiyini bildirib. Məlumata qeyd edilib ki, silahlı qüvvələrin 9 hərbi qulluqçusu cəbhə xəttində Ermənistan tərəfinin açdığı atəş nəticəsində həlak olub. Bundan başqa 4 hərbiçi xəstəlik nəticəsində, 3 nəfər isə bədbəxt hadisə nəticəsində dünyasını dəyişib. 12 nəfər naməlum hadisə səbəbindən, 7 nəfər ölümcül xəstəlikdən, 4 nəfər isə mina mərmi partlayışından həlak olublar.
2 nəfər ehtiyatsızlıqdan, 1 nəfər qeyri-nizamnamə hadisəsindən ölüb, 2 hərbişi intihar edib. Daha 1 nəfər sərhəd pozucuları ilə atışmada həlak olub. 1 hərbişi baş vermiş təyyarə qəzasında həlak olub. İnstitut məlumatına görə ölənlərin 24 nəfəri əskər, 3 nəfəri gizir, 2 nəfəri kiçik çavuş, 12 nəfəri sabit, 5 nəfəri isə müddətdən artıq hərbi xidmət keçən hərbi qulluqçu olub. Bunların 40 nəfəri Müdafiə Nazirliyinin 6 nəfəri isə Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları olublar. Müdafiə Nazirliyi ona aid olan 40 ölüm hadisəsinin 28-i barədə hər hansı açıqlama verməyib. DSX isə 6 hadisədən yalnız ikisinə aydınlıq gətirib. Ermənistanın sabiq prezidenti Serj Sarkisyana qarşı xüsusilə iri məbləğdə maliyyə vəsaitinin mənimsənilməsi ittihamı irəli sürülüb. Sabiq prezidentə qarşı irəli sürülən ittiham təsdiqini taparsa, onun əmlakı müsadirə edilməklə, yaxud edilməməklə 4 ildən 8 ilədək azadlıqdan məhrum etmə cəzası gözləyir. Ermənistanın sabiq prezidenti Serj Sarkisyana qarşı xüsusilə iri məbləğdə maliyyə vəsaitinin mənimsənilməsi ittihamı irəli sürülüb. Ermənistanın 3-cü prezidenti Serj Sarkisyan xüsusi istintaq komitəsinin onun barəsində mənimsəmə faktı ilə bağlı açdığı cinayət işini siyasi təqib adlandırıb. O, elan olunmuş ittihamı uydurulmuş və gülməli adlandırıb. Serj Sarkisyan deyib ki, hakimiyyət Ermənistana və Qarabağa real təhlükə, xüsusən hazırki Qarabağ danışıqları fonunda siyasi rəqiblərini aradan çıxartmaq niyyətindədir və mən həmin rəqiblərdən biriyəm. Xatırladaq ki, Serj Sarkisyan 2008-2018-ci illərdə Ermənistan prezidenti olub. O, prezident postunda sələfi Robert Koçaryanla birlikdə Qarabağ klanının qeyri-rəsmi lideri sayılır. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.